Rəqəmsal dünyada istifadə etdiyiniz bütün bu cihazları əvəz edəcək tək bir vasitə smartfonunuzdur. Bəs onu müasir dünyada qabaqcıl edənlərdir. Texnologiyanın sürətli inkişafı ilə digər cihazlarda faydalandığınız bütün funksiyalar yalnız bir smartfonda toplanıb. Mobil cihaz vasitəsilə ən qısa zamanda kontentinizi hazırlayaraq, müştərilərinizə daha tez və asan yolla çatacaqsınız. İstifadə etdiyiniz cihazlarla yanaşı, ideya və kontentin keyfiyyəti də vacibdir. Bugün dünyada smartfon və mobil kontent biznesiniz üçün unikal kommunikasiyadır.